Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan ordusunun hərbiçisi xəstəlikdən vəfat edib. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Müdafiə Nazirliyinin baş klinik hospitalında sağ orta beyin arteriyasının trombası nəticəsində işemik insult, birincili trombofaliya, serebial koma tərəqqi edən poligram çatışmamazlığı diagnozu ilə uzun müddət müalicə alan Azərbaycan ordusunun hərbi qulluqçusu İsmailov Pənah Pərvizoğlu dünyasını dəyişib. Allah rəhmət eləsin.